Xəstəliyin yoluxma inancı yoxdur. İşin nəs getirmə inancı yoxdur. Bayquş inancı yoxdur. Səfər ay inancı yoxdur. Ulduz axması inancı yoxdur. Yol azdıran şeytan inancı yoxdur. Tətayyur. Tətayyur nadir. Nə üçün belə adlanıb? Tətayyur, yəni işin nəs getirilməsi, eşidilən, görülən və ya hər hansı bir gün və ya ayda baş vermiş hadisəni pisə yazmaqdır. Buna belə ad verilməsinə gəldikdə isə Bu bədbinlik inancına ərəblər quşlardan başlamışdır. Data yer olan misallardan qarğa, bayquş və ya qara bişik kimi bəzi quş və heyvanları görməklə bağlı bədbinlik etmək. Çağalmaz xəstəliyi olan insanı görməklə bağlı bədbinlik etmək. Səfər ayı kimi bəzi gün və aylar haqqında bədbinlik etmək. Bəzi rəqəmlər haqqında bədbinlik etmək. Məsələn ki, bəzi bidət əhli 10 rəqəmi ilə bədbinlik edirlər. Qərb əhli isə 13 rəqəmi haqqında bədbinlik edirlər. Bir əşyanın yerə düşməsi və ya sımması ilə bədbinlik etmək. Ulduzlar, bürclər və bəzi məkanlar haqqında bədbinlik etmək. Qadağa olunmuş işi nəsr gətirməsi inancı hansıdır? Bu, insanı istədiyi əməli etməyə sövq edən və ya ona mane olan şeydir. Yaxşı və ya pis bir şey gördükdə və ya eşitdikdə özündə hiss etdiyinə gəldincə yalnız bunun ardınca irəliləyib geriləmək olmasa bu qınanılmaz. Tətayyür məsumanın əqdəsliyinə zərər verirmi? Cavab odur ki, bəli. Çünki onda uca Allah'a təəkkür ibadəti zəifləyir və qəlbi Allahdan başqasına, ona nə xeyir, nə də zərər verə bilə bilməyinə bağlanır. Tətayyür böyük şirktir yoxsa kiçik? Tətayyür bilinməsi zərər olan təvhidin kamilliyinə təsir edən kiçik şirktir. Peyğəmbər sallallahu əleyhi və səlləm üç dəfə nəsk gətirmə inancı şirktir. Nəsk gətirmə inancı şəkdir deyib. Başqa etsidisə, xəstəliyin yolxuculuğu inancı yoxdur, işin nəsə getməsi inancı yoxdur deyib. Tata yor bəlasına düşər olan kəsin üzərinə vacib olan nədir? Ona vacib olan odur ki, uca Allah'a tövbə eləsin və onun "Allahım, sənin xeyrindən başqa xeyir yoxdur, sələ inancdan başqa batil inanc yoxdur və səndən başqa ibadətə layiq hak ilah yoxdur" deməsi fəndətdir. Müslüman özündən tata yor bəlasını necə uzaqlaştırmalıdır? Birincisi, uca Allah'a sadiq təvəkkül ilə İkincisi Allahın qəza və qədərinə imanını gözəldirməklə. Üçüncüsü evimdə quşun və ya başqa bir şeyin hərəkətinin Allahın mülkündə və qəza və qədərində heç bir təsiri olmadığını bilməklə.